Hacı Əhliman ağanın söhbətlərinin birində var idi. Bir dəfə də ona işarə eləmişdik. Biri birinə yaxşılıq eləyir. Məsələn, məşədə gedəndə çıxardır cibinə 50 manat pul qoyur. Ha, evi yıxıldı o pul alanın. Tamojniyadan ki, nəqd öz telefon nömrələrimiz işləyir. Buradan oracan. Elə fürsət düşən kimi zəng edir. Bizi də dua ilə ya. Niyə? 50 manat pul vermişsən. O yüzden keçəndən sonra kimin WhatsApp işləyir, WhatsApp'la yazır. Falan kəsə məndən salam deyərsiz. Yəni ki, 50 manat yaddan çıxmasın ha. Axtarır İran nömrəsini tapır, İraq nömrəsini tapır, Avstraliya nömrəsini tapır, Gürcüstan nömrəsini tapır. Zəvvarların hamısı elə Məşəd Kərbəlaya gedmirlər ki, qardaşlarımız var da Gürcüstana da gedirlər ziyarət. Tapır oranın nömrəsini. Nəcəsiz, neynirsiz? Ürəyi yanmır ha. 50'lik bunu yandırır. Ürəyi yanmır. Sən Allah dua elədin bizi üçün. Sən ki evdə niyyət eləmişdin ha ki nəuzubillah, nəuzubillah, nəuzubillah gələcəksən filan möminin cibinə 50 manat pul qoyacaqsan. O niyyətvi eləyən kimi Peyğəmbər buyurur ki Allah yazdırdı sən savablı. Peyğəmbər buyurur ki sənə savabı yazdırdı. Daha sonra hətta verə bilməsən də bir problem çıxsa, bir iş çıxsa savabın yerindədir. Daha sən narahat olma. Peyğəmbər buyurur ki Allahın rəhmət nişanələrindən biri budur. Bir xeyir əmələ niyyət eləyərsən, niyyət eləyən kimi yazdırarlar. Günaha niyyət eləyərsən, nə qədər ki həyata kesilməmsən heç nə yazmazlar. Elə formaya götürüb çıxardırsan ki daha onu o bizdə deyirlər nətə öv sanatdan çıxardırsan. Öv sanat bilmirəm nə sözdür. Hər halda da öv sanatdan çıxardırsan. Yəni nə ərəbə uyğundur, nə əcəməyə onu demək istəyirəm. Heç bir baba girmir. Öv sanat heç bir baba daxil deyil. Bir hər hal yəni onun dəyərini itirir adam. Onun dəyəri aradan gedir. Bəs o insanlar ki insanlıq üçün yaşayırlar, insanlığa, insanlara dəyər verirlər, həmişə rəhmətlə anılıblar, anılacaqlar da. O insanlar ki onların yaşayışında insanlıqdan əsər əlamət yoxdur ki indi deyərik inşallah onu da, onlar da təbii ki 5 gün, 3 gün bəzənməklə heç nə qazana bilməyəcəklər, elə həmişə məlundular ki, məlundular. Bismillahirrahmanirrahim vəl əsr. İnnəl insanə ləfi xusr. İlləl-ləzina amanu və amilussalihat və təvasav bilhaqq və təvasav bilsəbr. Və səlamu aleykum və rəhmətullah. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسوله الأمين أبي القاسم محمد وعلى آله المعصومين واللعن على أعدائهم أجمعين إلى يوم الدين. Bəs möminlər ki qəlbləri həmişə qəmgindi, üzləri gülərdi, bunlar insanlara və insanlığa yarayan adamlardılar. Pis bir şey də deyil. Yəni birdən insan fikirləşər ki görəsən mən insanların məni yaxşı görməsi üçün bir addım atsam pis olmaz. Baxın burada bir iki dənə yəni zərif nöqtələr var. Adam ona diqqət eləsə pis bir tərəfi yoxdur. Yəni yaxşılıq edirsən qarşılıqsız elə və Allah üçün elə. Qarşılıqsız elə Allah üçün elə.
onda ile onun içinde insanların sana hürmeti ihtiramı da var. Yani pis de değil ki insan yaxşılıq eləsin, elə yaxşı tanınmaq üçün. Niyyəti Allah olsun. Ama elə Allah'dan istəsin ki Allah mən yaxşılıq edirəm, qoy elə məni insanlar da yaxşı tanısınlar. Bir nəfər gəldi Həzrəti Rəsulullahın huzuruna, Peyğəmbərin huzuruna. Ya Rəsulallah, mən istəyirəm bir cür yaşayayım ki Allah'ın da məndən xoşu gəlsin. İnsanların da. Neyneyim? Həzrəti Rəsulullah buyurdu, Allah'ın səndən xoşu gəlməsi üçün günah eləmə. Vacibləri vaxtında yerinə yetir. Yəni təqvalı ol. İnsanların səndən xoşu gəlməsi üçün insanlara yaxşılıq elə, insanlara yara, insanlığa yara. Vəssalam. Deməli bir insan elə insanlar mənə hörmət eləsinlər. İnsanlar da mənə pis baxsınlar. Allaha xatir o insanlara yaxşılıq eləsə də heç bir ziddiyyəti yoxdur dini baxışla. Heç bir problemi yoxdur. Elə yaxşı bir şeydir ki insanlar həqiqətən insana yaxşı baxsınlar. Yaxşı şeydir ki insanlar insana dəyər versinlər. Çox sevindirici bir haldır. Baxın Hatəmi Taiyə tarixdə var da, hətta deyirlər bəzən Hatəmi Tai dünyadan köçəndən sonra onu yuxuda görənlər olub ki cəhənnəm o da onu yandırmır. Niyə? O qədər səxavətli idi, əlaçıq idi, insanlara o qədər yaxşılıq eləmişdi. Hatəmi Taini deyirlər cəhənnəm odu yandırır. O qədər insanlığa yaramışdı. Müharibələrin birində Hatəmi Tainin qızı əsir düşür İslam qoşununa. Həzrət Peyğəmbərin öz dövründə. Ki o biri tərəfdən yəni gəlmişdilər onlar. Hatəmi Tainin həmən o səxavətli kişinin qızı əsir düşür İslam qoşununa. Həzrət Peyğəmbərə təqdim edirlər ki, bu Hatəmi Tainin qızıdır. Deyir, Həzrət Peyğəmbər durdu ayağa, ona ehtiram elədi, ona xüsusi yer göstərdi. Dedilər ki, ya Resulallah, sən bir dənə əsir qadınla niyə bu cür davranırsan? Dedi, bu, yaxşı bir dənə kişinin qızı olur. Sözə bax, Hatəmi Tai İslamı qəbul eləməmişdi, dinsiz gelmişdi dünyadan. Amma onun insanlığa yaradığına görə Peyğəmbər ona kişi deyir. Deyir, bu bir dənə yaxşı kişinin qızıdır. Ona görə də buna ehtiram eləmək lazımdır. Peyğəmbər o xanıma o qədər ehtiram elədi, o xanım İslamı qəbul elədi. Dedi, bu nə gözəl dindir. Ki, kişiliyə gör necə dəyər verir. Qadının düşüncəsinə bax, bugün bəzi kişilər heç bunu başa düşmürlər ki, bu dinə gəlmək lazımdır, çünki bu din kişiliyə dəyər verir. Qadının düşüncəsinə bax, deyir bu nə gözəl dindir, kişiliyə bir belə dəyər verir. Qardaşına da bir dənə məktub yazdı Hatəmin qızı, yəni Hatəmin oğluna. Ki mən belə bir insanlarla üzləşmişəm. Ki bunlar bizim atamızın adına hörmət edirlər, sən də gəl bizə qoşul günan. Ki bəziləri deyir Hatəmin oğlu da gəlib İslamı qəbul edir. Peyğəmbərin bir dənə kişiliyə qarşı davranışından və kişi kimi davranışından. Hatəmin qızına demir ki, ay məlunə, sən niyə bu yoldasan, gəl İslamı qəbul elə. Bir dənə yer göstərir ona. Özü də İslamı qəbul edir, qardaşı da İslamı qəbul edir. Bir dənə Hatəmin adına dəyər verdiyinə görə. Ki insanlığa qulluq eləyən bir adama Peyğəmbər qayğı göstərir. Özdə özü yoxdur ya, övladları. Övladları. Təbii ki, övladlar başa düşmür də. Onsuz övlad valideynin xərclədiyini, qazandığını xərcləyir də. Söhbət maddiyyatdan gedmir ha. Söhbət maddiyyatdan gedmir. Yəni hər bir övlad müəyyən özünə həyatda mövqey tutanacan ki da özünün başı gözü ağarır. Nə deyirlər? Kimdir bu uşaq? Flankəsin oğlu. Flankəsin oğlu. Həmişə böyüklərin bir dənə arzusu var kiçiklər üçün. Deyirlər ki sənə arzu eləyirəm, eşitmişəm ha bunu böyüklərdən. Deyir, sənə arzu eləyirəm, bugünkü sən valideynin sənə qazandığını xərcləyirsən, bir gün övladların da sənin qazandığını xərcləyə bilsinlər. Bir sənə deməkdir, özvü bir cür aparkəs olmasa qazana biləsən, bir adam kimi iz qoya biləsən bu həyatda. Sabah övladların da səndən xərcləyə bilsinlər. Sabah sən gedəndə filan kişinin oğlu, filan qadının oğlu fəxirlə deyəsən, utanmayasan, çəkinməyəsən. Hamısı Allah rəhmət eləsin desin. A kimdir bu? Filan kəsin oğlu. Oğlu orada yenə itir. Baxın, ölüb gedib ha valideyn.
Yeni oğul yoktu. Allah ona rahmet eylesin. Kızıl idi. Bunlar kimi için deyilir? İnsanlığa yarayanlar için. Daimen özleri narahat olup insanları narahat eləmeyenler için. Üzde de olsa onlarla gülüşle, sevinçle davrananlar için. Eksi kalpleri gəmgin olmayıb, həmişə nə qəlblərində, nə üzlərində bir narahatçılıq olmayan, həmişə elə keyfində, damağında olan insanlar da heç vaxt cəmiyyətin qədrin bilməyiblər, insanlığın qədrin bilməyiblər, insanların qədrin bilməyiblər. Həmişə də əksinə davranıblar. Bir nəfər ki, insanlığa dəyər vermir, fərqi yoxdur o insan. Ac qala, ya suz qala, o insan bunun için yaxındır, ya uzaqdır, heç bir fərqi yoxdur. Heç bir fərqi yoxdur. Heç bu insanın əslən insanlıqda yeri yoxdur. Sədi Şirazi deyir, tu ki az mohnət digəran biğəmi, nəşayət ki namət nəhənd adəmi. Deyir, əgər sən kiminsə narahatçılığına görə narahat olmursansa sənə adam demək olmaz. Kiminsə qəmi səni nigaran eləmirsə, kiminsə ağlamağı sənin qəlbivə dəymirsə, deyir, sənə adam demək olmaz. Kiminsə üzgüntüsünə sən sevinirsənsə, həzz alırsansa, olar sənə Həccac ibn Yusuf da yemək yiyəndə bir dənə seyyidin ya şiənin başını kəsəsən atasan ora ki çapalasın mənim iştahım açılsın. Onda gələr adam olar zalim və Allahın rəhmətindən uzaq düşmüş bir şəxs. Allahın verək öz Allahlığına xatir bizi öz amanından ayrı salmasın. Amin. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahus samad, lam yalid və lam yulad və lam yekun lahu kufuvan ahad. Vəssalamu aleykum və rahmetullahi və bərakatuh. Allah.